Salam. Hər vaxtınız xeyir. Biz bu gün amiloterapiya mövzusunda təqdimatımızı keçiririk. Mən özüm İngiltərədə təhsil almışam. Sintetik klinikan müdürüyəm və xərçəngçiyə sahəsində xidmət göstərən siyasi təşkilatının həm təşkilatçıyam, həm də müdürüyəm. Əsas rolum odur ki, mən də özüm klinik bir rolum var. Bu, gəlir üçün təşkilat deyil. Mən eyni zamanda həm təhsildən sonra, həm universitet təhsili zamanı mən həkimlərə, nutrisiologlara mən dərslər verim. Peniki Hayoglu ilə birgə biz belə bir kitab yazmışıq. Bu da döş vəzi xərçəngi ilə bağlıdır və mən həm təhsil, həm tədqiqat, həm də inteqrativ onkologiya təbliğatçısı kimi çalışıram. Bütün dünya səviyyəsində həm həkimlər arasında, həm də belə deyək, təbliğatçı xəstələr arasında. Son məqalələrim, hansıların ki, siz tanış olmaq istəyərdik ki, joined SIO ESCO guideline for anxiety and depression in adults with cancer. Burada bilirsiniz ki, xərçəng məsələlər var, depressiya məsələlər var. Mən eyni zamanda immun checkpoint inhibitorlardan bağlı son zamanlarda bir məqalədə yazmışam. Bizim məlumatımız da eyni zamanda mərkəzimizdən məlumat da toplamışıq və ilin sonunda biz onu dərc edəcəyik. Biz həm praktiki məsələlər, həm göstərişləri nəzərdən keçirəcəyik. Helixor amiloterapiyanı və inteqrativ onkologiya planı barəsində biz danışacağıq. Bu konteksti başa düşmək çox vacibdir. Biomarker məsələlərini barəsində danışacağıq. Əlavə dərmanları da nəzərdən keçirəcəyik ki, əlavə biz istifadə edə bilərik xərçəng xəstələri üçün. Və müxtəlif dərmanların amiloterapiya təsirini də müzakirə edəcəyik. Bəli, biz isə servikal xərçəng və süd vəzi xərçəngi barəsində danışdıq. Xüsusilə yüksək riskli HPV xəstələrinə bağlı. Biz müəyyən bir tədqiqatları öz siyasi klinikamızda aparmışıq. İnteqrativ onkologiya nədir? Bəziləriniz daha yaxşı tanışsınız, bəziləriniz biraz az məlumatlısınız. İnteqrativ onkologiya cəmiyyətində bizdə, İngiltərədə bu ən yaxşı xidmət standartlarını cəlb etməklə və həyat tərzi, qidalanmanı və əlavə dərman dəstəyi ilə birlikdə deməli bir xidmət nəzərdə tutulur ki, bu əsas məqsəd burada həyat tərzinin inkişaf edilməsi, xəstənin dözümlüyünün də artırılması nəzərdə tutulur. Və bütün bu tədbirlər xəstə ətrafında, deməli, xəstəyə yönəlik bir tədbirlərdir. İngiltərədəki bizim klinikalarımızın modelidir. İlkin olaraq bizə xəstələr müraciət edir. Müxtəlif onkoloqlar, ailə həkimləri, terapevtlər, onlar bizə müraciət edir. Xəstələr də göndərilir. Ondan sonra klinikanın koordinatorları, deməli, skrining keçirilir bizim özümüzün sistemlərimiz var ki, orada bütün məlumatları biz daxil edirik. Bizim komandanın bir üzvü ilə biz ilkin konsultasiyanı aparırıq. Həkimlərdir, qidalanma mütəxəssisləridir, fizioterapevtlərdir, çapıq terapiyası, bədən tərbiyəsi, yoqadır, amiloterapiyyət və digər vena daxili terapiya üzrə mütəxəssislər ki, biz təklif edirik. Hipotermiyanı da biz eyni zamanda təklif edirik. Ondan sonra multidisiplinar komandanın iclası keçilir. Hər həftə biz bunu keçiririk. Bütün xəstələri biz birgə nəzərdən keçiririk və müxtəlif xəstələri biz fərdi qaydada müzakirə edirik. Burada xəstəxana daxilində hansısa həkimlə yönəlmə ola bilər, kənar xəstəxanaya da yönəlmə ola bilər.
İnteqrativ onkologiyanın mühüm hissələrindən biri odur ki, biz davamlı olaraq monitoring aparırıq və xəstələrin planlarını uyğunlaşdırırıq. Yəni, adi onkoloji terapiya dəyişsə, məsələn, kimyoterapiyasından keçid ola bilər, məsələn, kimyoterapiyasına və şüa terapiyasına ona uyğun da biz həyat keyfiyyətini təmin etməsi məqsədi ilə öz müalicəmizə də müvafiq dəyişikliklər tətbiq edirik. Və onkoloqlardan təbii ki, biz daimi əlaqə saxlayırıq. Bizdə ciddi yanaşı təhsillər səviyyəsi sıfırdır. Bizim komandamız budur. Burada müxtəlif insanlar var. Müxtəlif mütəxəssislərdir, müxtəlif sahələr mütəxəssislərdir və bu bizə imkan verir ki, biz istənilən halda, istənilən xəstəyə ilə bağlı öz müalicə planlarımızı dəyişək. Ümumi inteqrativ müalicə planı simfoniya kimi bir şeydir. Bizim üçün çox vacibdir ki, müxtəlif məqamları biz nəzərə alaraq ən yaxşı nəticəni əldə edək. İnteqrativ onkologiya həkimi kimi mən öz planımı tərtib edirəm. Bütün anamnestik məlumatları toplayıram, bütün xərçənglə bağlı məlumatı nəzərə alıram. Mövcud olan əlavə məlumatları, məsələn, biopsiyadır və molekulyar profilləşmədir. Bunlar hamısını nəzərə almaqla eyni zamanda həyat tərzini, əlavə simptomlardır, əlavə dərmanlardır, həyat keyfiyyəti, biokimiyada olan dəyişikliklərdir. Mən bunu proaktiv necə idarə edə bilərəm, bunları da hamısını nəzərə alıram və bu, mürəkkəb bir iş kimi görünür, amma bütün məqamları hamısını birgə toplayanda biz standart müalicədə görmədiyimiz nəticələri görmüş oluruq. Vescomalbum ekstrat, bu Helixor'un elmi bir adıdır və aminoterapiyanın bir elmi bir adıdır. Bəli, mənim bir təlimatlar var və burada göstərişlər var. SOE ASCO 2018-ci ildə bu həyat keyfiyyətinin təkmilləşdirilməsi üçün tövsiyə olunur. Süd vəzi xərçəngi xəstələri üçün. Almaniyada 3 belə bir protokol var və tədricən də yeni protokollar da çıxacaqdır və bərk törəmələr ilə bağlı, radioterapiyanın yanaşı təsirlər ilə bağlı burada əlavə tövsiyələr var. Almanya və Alman dilli ölkələrdə burada daha çox təlimatlar mövcuddur, protokollar mövcuddur, nəinki digər ölkələrdə. Çünki biz artıq bunu daha çox istifadə edirik ki, inteqrativ onkologiya yanaşma tətbiq olunsun. Biz əsasən yorğunluq, halsızlıq, həyat keyfiyyətinə diqqət yetiririk. 2022-ci ildə sistematik nəzərdən keçirmə meta-analiz aparılmışdır. Orada 2500-dən çox xəstədir. 3000-ə yaxın bir xəstə nəzərdən keçirilmişdir. Və biz burada nə gördük? Burada həm yaxşı müalicə effekti oldu və fiziki aktivlik də artmış olmuşdur. Bildiyimiz qədər biz klinikada biz hər şeyləri bunu birləşdirsək, fiziki aktivlik və fiziki aktivlik və fizioterapiya, aminoterapiya ilə birlikdə daha yüksək səviyyəli nəticəni verir. Müxtəlif tədqiqatları qeyri-randomizə edilmiş tədqiqatlardan daha çox məlumat təbii ki, əldə etmək olar. Ona görə də müəyyən bir məhdudiyyətləri biz nəzərə almalıyıq. Həyat keyfiyyətinə gəldikdə, 2020-ci ilin meta-analizi göstərmişdir ki, orta səviyyəli bir təsir var və eyni zamanda maraqlı reaksiya prediktorlarını biz görürük və görürük ki, gənclərdə daha yaxşı nəticə, reaksiya verilir və müalicə burada daha uzun müddət çəkir. Bizim üçün çox maraqlı idi ki, bu qərəzlik elementini biz nəzərə alsaq, bu necə nəzərə bilərik? Ağrıdır və digər göstəricilərin əhəmiyyətli də yaxşılaşmasından müşahidə oluruq.
Əsasən bizdə klinikada biz nə istifadə edirik ki, protokollarla yanaşı, həyat keyfiyyəti protokolunu və yorğunluqla bağlı, halsızlıqla bağlı protokollara yanaşı, biz eyni zamanda leukocitlərin sayını biz götürürük və dəstək üçün immunomodulyasiyanı istifadə edirik və bunu müalicədən sonrakı bərpa mərhələsində istifadə edirik və xüsusilə neytrofil və limfositlərin sistemik müalicədən sonra pis bərpa olunduğu hallarda biz bunu tətbiq edirik. Məsələn, kimyoterapiyasından 3 ay sonra biz görürük ki, leukocitlər bir az yaxşı deyil. Biz isə optimallaşdırma üçün amiloterapiyanın tətbiq edirik və digər onkotermiyadır və s. digər kimi inteqrativ yanaşmalarla bu yaxşı kombinə edilə bilər. Süd vəzi xərcəngilərinə gəldikdə ACO təlimatlarından, CIO təlimatlarından yanaşı, burada artıq mən bir göstərişləri görürük. Təhlükəsizlik məsələləri də təbii ki, burada yaxşıdır. Bəli, Almaniya milli onkoloji kohortundan, şəbəkə kohortasından biz götürürük, belə bir tədqiqat aparılmışdır. Helixor istifadə olunur və digər terapiya istifadə olunur, kombinə edilmiş terapiya götürülür. Bəli, burada müəyyən başlanğıcda qarşılıqlı təsirlər ola bilər və zayıf nəticələr ola bilər. Və yanaşı təsirlərin, mənfi təsirlərində belə bir artmaması da müşahidə olunur kombinasiya qrupunda. Və burada biz onu öz xəstələrimdə də gördük ki, bu xüsusilə özünü ginekoloji və süd vəzi xərçənglərində çox üzə verir. İlkin xəstələrdə biz müxtəlif amiloterapiya preparatları istifadə olundu və biz burada gördük ki, Helixor və digər amiloterapiya preparatlarını biz istifadə edirsək, burada həm insomniya, həm fiziki fəaliyyəti, həm də halsızlığa yaxşı müsbət təsirimiz olacaqdır və əsasən endokrin hormon terapiyasında da öz yaxşı dəstəkci bir dəstəkləyici bir təsir olur. Alman təlimatları, protokolları ona təklif edir ki, burada xüsusilə adi terapiya ilə bağlı yanaşı təsirlərin azaldılmasına diqqət yetirilməlidir və bütün bərk törəmələrdə də həyat keyfiyyəti məsələləri ön plana çıxır. Servikal xərçənglə Helixordan kohort bir məlumatımız yoxdur. Biz qarışıq qruplar götürdük ki, burada çox az sub analizlər aparılmışdır konkret uşaqlıq boynu xərçəngi ilə bağlı. Biz öz təlimatlarda, kliniki praktikamızda özümüz yorğunluq, həyat keyfiyyəti və immunitetin bərpa olunması sayəsində yaxşı bir nəticə görmüşük. Bəli, bu yüksək riskli HPV məlumatlarla bağlı, bəli, birdə əfsuslar olsun ki, yetərincə məlumat yoxdur, amma mən xəstələrlə bağlı məlumatlar var. Bəzi hallarda burada dərəltı və hətta yara daxili amiloterapiya preparatının tətbiq edilməsi nəzərə aparılmışdır. İngiltərədə adətən dəri altı inyeksiya istifadə olunur və remissiya dərəcəsi yaxşılaşır və törəmələrin, yaraların özünün kiçilməsi müşahidə olunur. Əgər ümumiyyətlə ümumi vəziyyətə baxsaq, yüksək riskli HPV xəstələrlə bağlı, burada müxtəlif strategiyalar var inteqrativ onkologiya müəssisələrində. Yəni, o da Helixorun reaksiyasını da yaxşılaşdıra bilər. Selen, bəli, çox əhəmiyyətli rol oynayır. HCC əlavələr, hansılar ki, shiitake göbələyindən əldə olunur, o da çox vacibdir. Vaginal gel, papillocare, onlar da yüksək riskli HPV qadınlarda bu çox yaxşı müsbət
nəticələr verir. Yəni bütün bu inteqrativ onkologiya planı simfoniyasını görürsüz nə dərəcə müxtəlif və elementləri mövcuddur. Mezoterapiyasının başlanmasının praktiki əsasları nədir? Helixor qrupu özü sizə məlumat verəcəkdir ki, bunu necə təhlükəsiz başlamaq lazımdır, necə düzgün təyin eləmək lazımdır. Bəli, bizim razılıq formamız var. Yəni, hamı xəstələrimiz başa düşməlidir ki, hansı məqamlar var, əks göstərişlər var. Bizim xəstəxanada ilk inyeksiya böyük bir diqqət yetirilir, çünki burada anafilaksiya riski var. Mən dediyim ki, bizdə 0 dərəcə belə bir şey olardı. Amma nə qədər çox xəstəniz olsa, bir o qədər də bu halların riski artmış olur. Hamı anafilaksiyadır, nə etmək lazımdır, təlim almalıdır, əlinizin altında müvafiq dərmanlar olmalıdır. İstənilən bir şey ola bilər. Mezoterapiyasını tövsiyə edəndə biz araşdırmalıyıq ki, bəlkə kimsə özü vuracaqdır həftədə 3 dəfə. Bu deməkdir ki, biz baxmalıyıq ki, bu adam özü bunu eləyə bilərmi? Bu rejimə riayət edəcəkmi? Və müalicənin təcrübəli olmayan bir məqamı var. Onun uğurluğu təyinatı riayət etməkdən ibarətdir. Müalicənin başlanmasında bu deməkdir ki, yaxşı ünsiyyət olmalıdır, kommunikasiya olmalıdır, düzgün insanı seçmək lazımdır onlara, müvafiq məlumatları və vərdişləri vermək lazımdır. Biz klinikada çox ehtiyatlı yanaşırıq, biomarkerləri monitoring aparırıq, tam qan analizini aparırıq, qaraciyər funksiyasına baxırıq və mütəmadi tibbi müayinələr aparırıq. Əgər iltihab biomarkerləri yüksəkdirsə, məsələn, ESR-dir və ya CRP-dir, iltihab əleyhinə müdaxilələr aparılır, amiloterapiyadan əvvəl və ya ilk mərhələdə belə halda aşağı dozalar təyin olunur. Müxtəlif inisiasiya rejimləri olur və onlar da adətən iltihabın səviyyəsini azaldır. Ölkədə hansı dərmanlar var, ondan da asılı olaraq, bəlkə də sizdə vena daxili mezoterapiyalar yoxdur, ona görə də siz başqa rejimlərdən, planlardan fikirləşməlisiniz. Müxtəlif səbəblərdən steroidlər də əlinizin altında olmalıdır. Minimal dozada biz bunları istifadə etməliyik, çox vacibdir. Mezoterapiya özü immunomodulatordur və steroidlər də bura tətbiq olunanda onun effektini azaltmış oluruq. İmmunomodulyasiyanı azaltmış oluruq. Bu da antihistamin istifadəsindən fərqlidir. Məsələn, deslarada, dindorlarada, dindir, hansılar ki, ümumiyyətlə, mezoterapiyayla birgə istifadə oluna bilər. Yəni, ona belə rəsmi icazə verilib. İmmunoterapiya da yanaşı tətbiq olunur. Ancaq müəyyən bir müşahidə tətbiqatları olmuşdur ki, ümumiyyətlə, belə yanaşı tətbiq olanda, immunoterapiya da yanaşı tətbiq olanda nə kəskinləşmə, nə yanaşı təsirlər və ya mənfi təsirlərin artması və ya azalması müşahidə olunur. İmmunoterapiya daimi olaraq davam olunur. Ona görə də davamlı monitoring aparılmalıdır və autoimmun xəstəlikləri baş qaldırsa, immunoterapiya aparıldıqda, onda müalicəmi dayandırmaq və əlavə misulto müalicəsinin təcrübəli mütəxəssisdən dəstək almaq lazımdır. Baxmayaraq ki, ilkin iynə nəzarəti nəzarətlər nəzarət altında aparılır, yaxşı təlimlər də keçirilir xəstələrdə. Bu xəstələr aylarla, hətta illərlə metastatik halda belə normal həyat tərzini sürməyə müvəffəq olurlar. Yerli reaksiya Helixor A, Helixor M istifadə olunanda müəyyən bir məqamda yerli reaksiya olacaqdır. O da riskin qiymətləndirməsinin vacib bir məqamıdır.
xəstələrimizi hazırlamalıyıq və deməliyik onlara ki, belə bir qızartı olacaqdır, diametri 5 sm qədər və onlar bu halda sizə nə etməlidir və müvafiq dozanın uyğunlaşdırılması da aparılmalıdır. Və konkret bir reaksiya olsa, onda normal doza ilə davam edə bilərsiniz. Artıq doza olsa, onda dozanı azaldırıq, Helixor protokollarına bağlı uyğun və Helixor A-dən Helixor M-ə dəyişiklik də ola bilər. Xəstələrə dəqiq vermək lazımdır ki, nəinki qızarma olsa, nə boyda olsa, ondan başqa ilk inyeksiyadan sonra normal vəziyyətin qayıtmasına nə qədər vaxt tələb olunur, onu da demək lazımdır. Steroidlərindən istifadə etməməliyik, çünki immunomodulator təsirə mənfi effekt olur. Bunu bir qeyd elədik. İmmunoterapiyanı istifadə edirsinizsə, yadınızda qalsın ki, mən immun checkpoint inhibitorlar tədqiqatlarında bu özünü üzə vermişdir. Yəni, immun checkpoint inhibitorların paklitaksol kimi, hansı ki, steroid rejimlə birgə olur, qeyri paklitaksolla belə baxanda, onda steroid istifadə olunur, orada steroid olmayan qrupda yaxşı kliniki nəticələr müşahidə olunur. Bəli, ektopik hallar ola bilər. Hansılar ki, ekzema, astma, ailə anamnezlərində ola bilər. Bu halda loratadin və ya desloratadin istifadə oluna bilər. Maraqlı məqam o da səbəbkar bir məqam deyil. Desloratadin müəyyən immunogen xərçənglərdə sağ qalma göstəricilərini yaxşılaşmışdır. ABŞ-dakı nəticələr, John Hopkins-də erkən mərhələli nəticələr burada var. IV Helixor M 21 xəstələrə verilmişdir. Onlarda çox ağır ondan əvvəl müalicə olmuş bərk törəmə ilə bağlı. Vena daxili 3 dəfə həftədə və onlarsa toksik dozaya qədər, yəni ki, bunu artırılmışdır və görünür kimi insanlar qeyd eləmişdir ki, həyat keyfiyyəti yaxşılaşmışdır və bütün idarə oluna bilən yanaşı təsirlər, bu üşütmədir, yorğunluqdur və s. onların da aradan qalması müşahidə olmuşdur. Çox belə inandırıcı, yəni çox təəccüblü belə bir şeydir ki, 15 həftəyə qədər bu müddətdə yanaşı təsirlər hamısı aradan götürmüşdür. Çəlinq Pəllər professor qeyd eləmişdir ki, Mistletonun vena daxili istifadə olunması davam etdirilməlidir olduğunu qeyd edilmişdir və bu həqiqətən də ağır müalicə almış xəstələrə həyat keyfiyyətinin yaxşılaşmasından çox müsbət təsir göstərmişdir. Bu bizim öz məqaləmizdir. 20 aylıq müşahidə vena daxili və dəri altı kombinasiya terapiyasının müşahidəsi olmuşdur. Bu xırda bir kohort idi, yəni 25-ci ildə biz bunu 2 dəfə artırmalıyıq. 23 xəstə olmuşdur, metastatik xəstələrdən bu 78% olmuşdur. Ya dəraltı və ya IV dəraltı kombinə edilmiş terapiya alırdı. Adi qaydada da deməli onkoloji müalicələr də aparılır. Sıfır mənfi və yanaşı təsirlər olmuşdur. Hətta LFT böyüməsi də olmamışdır. Birinci dərəcəli yerli inyeksiya reaksiyaları var idi, maksimum nə var idi isə, yəni qaşınma bir sayır. IV terapiyada qısa müddətli, yəni sistemli bir təsirlər müşahidə olunur. Əlavə müalicə ehtiyac yəni yox idi və heç bir xəstə müalicəyə xitam verməmiş, dəyəndirilməmişdir yanaşı təsirlərə görə. Bu bizim təhlükəsizlik cədvəlimizdir.
Sizdə Helixor A ve Helixor R var bazarda. Bizde İngiltere'de bütün 3 növü de var. Görürsünüz ki 6 hastada bizde kombine marca almıştır. Ekseriyeti deraltı alırdır. 35 miligram idi gündelik doza. Ve metastatik xərçəngli hastalarda bu büyük bir doza idi. Ve uzun müddətli bir müddət idi. Orta göstərici 6 ay idi. Ancaq bəzi xəstələrimiz 20 ay və daha çox müddət istifadə olmuşdu. Bu qədər gülməli bir slayddır. Ümumiyyətlə, müxtəlif kombinasiyalara baxsaq, 43% kimyoterapiyasını alırdı, 17% normal hədəfli oral terapiyasını alırdı. Bu, POP inhibitor ola bilərdi, CDK 46 inhibitor ola bilərdi. Və ya TKI inhibitorlar ola bilərdir. 13% monoklonal antigenlər alırdır və 35% müxtəlif endokrin terapiyanı alırdı. 17% ümumiyyətlə müalicə almırdı, yəqin ki, palliativ məsələlərdə idi və ya fasilədə idi. Sintezis klinikasından müəyyən xəstələrdən bağlı məlumat verəcəyik, amma mən istəyərim ki, siz əlavə özünüz də baxardınız ki, diqqət yetirərdiniz ki, hansı xəstələri biz götürürük, kimi götürmürük müalicələrdə. Bir xanım süd vəzi, metastatik vəziyyətdir, palbociklib və letrozol müalicəsini alırdı. Skelet metastazı var idi, çox geniş yayılmış və onkoloqlar deyirdi ki, burada müalicə yaxşı getmədiyinə görə, palbociklib yaxşı qəbul etmədiyinə görə burada vəziyyət də yaxşı deyildi. İnteqrativ onkoloji plan biz tərtib elədik və orada artıq müalicədən yayınma halları yox idi və görürük ki, leykositlər necə də azalır, limfositlər azalır. 2 il yarımdır ki, müalicə gedir. Proqres yoxdur xəstəlikdə və maraqlı və nadir olmayan bir haldır ki, o fikirləşirdi ki, bəlkə də mistletonu dayandırsın və palbociclib müalicəsini davam eləsin. Amma Helixoru dayandıran kimi leukopenia, neutropenia o hamısı gəldi, qayıtdı və Helixor təkrar başladı. Leykositlərim 1,9-dan 3-ə 4 həftə ərzində qalxdı. Həyat keyfiyyəti. Biz hansı məqsədi güdürük? Əksər xəstələrimizdə, metastatik xəstələrimizdə istəyirik ki, onların həyatlarının son həftələrinə qədər biz istəyirik ki, onlar ya yaxşı və ya mükəmməl həyat keyfiyyətinə nail olsunlar. Helixor müalicəsi də elə buna imkan verir. HER2 müsbət metastatik bir xəstədir, 35 yaşında, süd vəzi xərçəngi və son bir neçə ayın bir məlumatıdır. Çox aqressiv bir xəstəlik idi. Üçüncü sıra HER2 müalicəni alırdıq. Çox narahat idi ki, yenə də inkişaf edək və həyat keyfiyyəti də çox aşağı düşəcək. Yeni müalicə biz başladıq. Bizim hemodializlə həmkarımla birgə başladıq. Öz planımızı tərtib elədik. Helixor tətbiq elədik, Katsilla davam elədik və T10 radioterapiya da davam etdirdik. 3 aydan sonra 43% simptomların azalması müşahidə olmuşdur və tam metabolik reaksiya da əldə edilmişdir. Üçüncü xəstəmiz ER müsbət metastatik xəstəlik artmaqda olan letrozol və palbociclib alırdı. Birinci xəstəlik kimi eyni bir vəziyyət idi və biz burada görürük ki, bu xəstənin inkişaf elədiyinə görə kimyoterapiyası tətbiq edilmişdir. 3 ay Helixor və paklitaksel yanaşı tətbiq olunurdur. Eyni zamanda pəhriz və həyat tərzində də rejim riayət olunurdu.
Kimyə terapiyasına baxmayaraq simptomlar artmalıydı, amma 4 həftə ərzində 79% simptomların azalması müşahidə olmuşdur. Və 6 terapiyadan sonra ilkin vəziyyətdən 63% azalma burada müşahidə olmuşdur simptomlarda. Həyat keyfiyyəti yaxşılaşdı. Ümumi inteqrativ onkoloji dəstəkdən həyat keyfiyyəti əhəmiyyətli dərəcədə yaxşılaşmış olmuşdur. Xülasə, Helixor Mistletoe inteqrativ onkoloji terapiyanın əhəmiyyətli bir hissəsidir. Biz bilirik ki, müxtəlif protokollar var. ABŞ-da, Almaniyada. Ümumiyyətlə, onlar Helixor və Mistletoe istifadəsini dəstəkləyir həyat keyfiyyətinin yaxşılaşdırılması məqsədi ilə və radioterapiyanın yanaşı təsirlərin azaldılması ginekoloji xərçənglərdə də bu məqsədlə istifadə oluna bilər. Həyat keyfiyyətinin yaxşılaşdırılmasında xüsusilə halsızlığın standart ənənəvi müalicənin verdiyi yorğunluğun aradan qaldırılması üçün bu çox effektiv bir müalicə üsuludur. Bizim xəstəxanalarda əsasən metastatik xəstələr olur və IV və dəri altı tətbiq etmə üsulları da istifadə olunur və həqiqi də yaxşı nəticələr əldə olunur və biz davamlı olaraq bunu sorğu vərəqələri və digər, bu da Dünya Səhiyyə Təşkilatının təsdiqlədiyi sorğu vərəqələri vasitəsilə biz bunu davamlı olaraq saxlayırıq. Bəli, leukocitlərin səviyyəsi əhəmiyyətli dərəcədə yaxşılaşır. Bu deməkdir ki, infeksiyaya qarşı daha güclü mübarizə gedir bədən tərəfindən. Dəri altı inyeksiyanı fikirləşiriksə, biz xəstələrə izah eləməliyik ki, nələr ola bilər və ona qarşı nə etmək lazımdır. Və dediyim kimi, ideal halda steroidlərə biz yol verməməliyik ki, və ya minimal dozada məcburuqsa istifadə eləmək, minimal dozada istifadə eləmək və qeyri-sedativ antihistaminlər, məsələn, dislaratadin və ya laratadin istifadə oluna bilər. Məsələn, qaşınma kimi reaksiyaların qarşısını almaq üçün mənim slaytlarımda müxtəlif ədəbiyyatda göstərilibdir. Suallarınız varsa, məmnuniyyətlə suallarınızı cavab verərim. No problem. Is somebody going to field questions for us? Yes, there are some questions. Perfect. Please, buyurun, Frangis Hanım. Aha, hər kəsə salamlayıram. Çox sağ olun deyirəm lektora da, Elşad müəllim sizə də bu maraqlı mövzu üçün. Əvvəlcə kiçik bir elan vermək istəyirəm icazənizlə. Çox az vaxtınızı alacağım. Ayın 20-si, deməli Marriott Oteldə birinci beynəlxalq elmi praktika simpozium təşkil eləmişik. Yəqin ki, həkimlərimizin də məlumatı var. Bunu bir kiçik xatırlatma istədim eləyim sizə. Deməli, orada həm yerli, həm də xarici lektorların çıxışı olacaq. Mövzu xroniki xəstəliklərin diaqnostika və müalicəsinə müasir yanaşma. Yəni, inteqrativ tibb tərəfindən xroniki xəstəliklərin diaqnostika və müalicəsinə müasir yanaşma. Belə bir mövzudur. Üç xarici və müxtəlif yerli lektorların çıxışı olacaq. Bir gün davam eləyəcək bu deməli simpozium. Yəni, həkimlərdə əksəriyyətinin məlumatı var. Əgər kiminsə məlumatı yoxdursa, maraqlı gəlirsə, orada deməli chat bölməmizdə nömrə və linki qoymuşuq. Oradan qeydiyyatdan keçə bilərlər. Bu belə, üzr istədim. Suallarımıza keçək. Əgər həkimlərimizin sualları varsa, chat bölməsinə yazsınlar. Deməli, Elşad müəllim, deyə bilərsinizmi? Papilloma virusda. Following the words of appreciation, we have got the advertisement that 3 days from now there will be a big conference. So we're moving to the question now. Buyurun, Frangis xan. Papilloma virusda hansı dozadan başlayıb, hansı dozaya can qaldırırıq və dəstəkləyici terapiyada hansı dozanı saxlayırıq? HPV. What is the starting dose and what is the maximum dose and what is the level of how do you say the support therapy? I'm sorry, I forgot the exact specific term for that. Did you get the point? Yes. So okay, in terms of dosing, we always dose to patient rather than disease. I think that's an important point. So burada vacib məqam var, doza ilə bağlı. Xəstəyə uyğun doza seçilir. Xəstəliyə uyğun deyil, bu bir.
And what I would say is that we would normally start with something like Helix or A at the very beginning, in case if somebody is maybe weaker or atopic, lots of maybe allergies or asthma or eczema. If you're starting with a stronger patient, no other problems, just HPV, you might start with Helix or M. And then you need to just monitor the local reaction and achieve their own target dose. So no fixed dosing, always dosing to patient. Konkret hansısa doza var, mən onu demərəm. Çünki məsələn, zəif xəstədirsə, əlavə atopik problemlər varsa, məsələn, allergik hansısa problemlər və s. onda deməli Elixor A ilə başlamaq olar. Əgər normal bir xəstədirsə, Helixor A. Bəli. Əgər normal xəstədirsə və yəni yanaşı heç bir şey yoxdursa, yeganə bu adamın problemi bu virusdursa, onda M-dən başlamaq olar. Tədricən dozanı artmaqla xəstəyə uyğun olan hansısa dozanı müəyyən etmək mümkündür. Yox, onu biz bilirik. Yəni hansı dozanı ilk vuracağımız iynə hansı dozada olmalıdır? Xəstənin vəziyyətini A, M-ni təyin elədik, onu başa düşdük. Bəs hansı dozadan, yəni ilk iynəni hansı dozanı vuraq xəstəyə? Yet we would like to clarify, is there a certain kind of a threshold for the first ever dose for the person? Like not to start with? Yes, so I would always start, particularly when you're starting to use it, always start with usually either original pack 1 milligram or series one of whatever Helixor you're prescribing. Hansı Helixor təyin eləmisinizsə, mən ona original birinci seriya olan, yəni ki 1 ml olan 1 miligram. Bəli, ondan başlamağını tövsiyə edərdim. So when you start particularly, so when you have original pack, start with 1 milligram. And what you might want to do is if you get no reaction at all, then you go up to 5, then you go up to 10. Most patients would usually land somewhere between 10 and 30 a lot of the time. And so you just then, until you get the optimal reaction, you continue going up in the original packs, for example. And then when you're reach that target reaction redness under 5 centimeters, then you stop and you continue on that dose, for example. Məsələn, 1 millidən başlayırsan, reaksiya yoxdursa artırsan 5-dir, 10-dur. Orta hesabına xəstələrin əksəriyyəti hardasa 10 ilə 30 miligram deməli arasında tələb olunan reaksiyanı əldə edir. Reaksiya əldə olunana qədər, yəni 5 santimetrə qədər diametrdə qızartı belə deyək, əldə edilənə qədər inyeksiya sahəsində dozanı artırırsan, həmin bu optimal reaksiyanı verən doza ilə də davam edirsən. And it's important to know that unlike some of the other medications, with Helixor, it's if you get the right optimal reaction to 1 milligram, it doesn't mean it's going to be any less effective than 10 milligrams in another person. So it's tailored to your own immune response. And you will also hear your patients tell you they will get different reactions depending whether they have a cold or a flu, for example. Their reaction will change because it's a dynamic immune response assessment. Bu bir məsələni də qeyd edə bilərəm ki, bəzi xəstələrdə arzu olunan nəticə 1 miliqramla əldə oluna bilər, digər xəstələrdə 10 miliqramla əldə oluna bilər. Amma o demək deyil ki, 10 miliqramın təsiri 1 miliqramdan təsirindən daha effektiv olar, daha güclü olacaqdır. Çünki əslində doza insanın özünün immun sisteminin səviyyəsi və vəziyyətinə uyğun olaraq öz təsirini göstərir. Əsas məqam odur ki, bu insanlar optimal dozanı əldə edəndən sonra özləri gəlib sizə deyəcəklər ki, soyuq dəymən fərqli keçir, yəni qripi başqa cür keçirirəm. Yəni bu artıq belə bir nəticəni verir. Və vena daxili inyeksiyaya keçmək lazımdırmı HPV infeksiyasında?
Does Hey, soru HPV vena daxiliyə. require IV administration of Helixor? No. We never use IV and we have very good results with subcutaneous alone. Now, of course, when you get to actual cervical cancer, then we will use IV. Biz özümüz məsələn əsasən dəraltı inyeksiyalardan istifadə edirik. Faktiki əgər uşaqlıq boyunu xərçəngi halı varsa, yəni o vəziyyət ona çatıbsa da belə onda deməli vena daxili istifadə olunur. Yaxşı, çox sağ olun. Bir də Thank you. neçə müddət davam eləsin bu müalicə? Yəni faktiki xəstə var How biz long? müalicə. So good question. I tend to continue the if in HPV cases in particular, I tend to continue until I've reassessed for clearance. So in terms of how long, it depends when you're going to do your next smear and HPV triage. So I will continue until it's eliminated effectively, and that we it can be anything between 6 to 12 months, depending how quickly you want to get that smear. Virusa görə müayinənin aparılması tezliyinə bağlıdır. Mən müayinənin sıfır, yəni tam təmiz nəticə verdiyinə qədər deməli müalicəni davam edirəm. Bu 6 ay da ola bilər, 12 ay da ola bilər. Yəni baxır nə qədər tez-tez siz virusa görə müayinə bu yaxmanı götürürsüz. Bir dənə də hər milliqramdan neçə ədəd istifadə olunsun? Məsələn, 1 milliqram iynəni başladıq. Bundan 3 ədəd mi vuraq? Həftədə 2-3 dəfə təyin edirik. 3 ədəd mi yoxsa 6 ədəd mi vuraq? Bir həftə yoxsa 2 həftə hər dozadan? Tam başa düşmədim. Bir də təkrarın zəhmət olmasa. Helixor 1, 5, 10 belə dozalanmaları var da. Bu hər Aha. dozadan 1 milliqramlıqdan həftədə 2-3 dəfə təyin edirik hazırda. Biz onu bir həftədən sonra elə bil keçirik növbəti dozuya. Belə düzgündür yoxsa 2 həftə o bir dozanı 2 həftə təyin eləməliyik? So, Helixor İki has həftədən only bir doza dəyişməliyik yoxsa bir həftədən bir dose dozanı regimes, dəyişmək? right? 1 milligram, 5, 10, etc. So the switch from starting dosage to the next level dosage, should that have happened on the second week or every second week, or how the change to the higher dosage happens? So usually it's when you run out of pack. So OPs usually have 8 ampules. So if you think about three injections per week, you'll usually Right. change in between 2.5 weeks usually. So there, if I would suggest. Adətən qutu bitənə qədər. Yəni qutuda 8 ampuladırsa da. We have 6, not 8. Oh, you have 6. Okay. So in your case, it's whatever is your pack, that's when I would step up the dose because you want to use all of the pack as much as possible because the patients will be buying a pack to inject at home. So I would normally, whenever your pack finishes 6 ampules, then you move up, provided the reaction is not excessive. Yani o şərtlə ki lazım reaksiya əldə edilməyibdir. Paket qutarana qədər, yəni qutaran kimi növbəti dozaya keçirsiniz. Sizdə 6-dırsa da 6, yəni xəstə öz pulu ilə alır bunu, evdə də istifadə edir. Və biz mümkün qədər bu dərmanı istifadə etməyə çalışırıq. Ona görə dərman paket qutaran kimi növbəti dozaya keçərsiniz. O halda ki növbəti dozada ehtiyac olsun. Aha, tamam, başa düşdük. Çox sağ Right, olun. thank you, we got it. Thank you. Belə bir sual gəlib. Kandiloma, kəskin uclu kandilomada istifadəsi nə dərəcədə effektlidir? Yəqin ki, Kandilomas. bizim sual. Is that the right way to say it? The sharp Yeah, end genital condyle? warts, condylomas, yeah. Yes. How is that treated? Good question. We don't have a lot of evidence on it. And to be honest, in my clinic, I don't treat it. I look after HPV and cervical cancer and SINs, but I don't. Əsasən bizim klinikada biz papiloma və uşaqlıq boynu xərçəngini müalicəsi ilə məşğuluq. Sözün açığı mən eləmirəm. Bu kandilomanı və çox belə bir məlumatım da yoxdur. Because we are an oncology clinic, we tend to, in the UK, sexual health tends to be separate. We tend to look after precancerous and cancerous conditions, not kind of other sexual health bits. Yəni bu burada bizdə belə bir bölgə var ki, biz xərçəng onkoloji sahədə çalışırıq. Ona görə də xərçəng və xərçəng yönü vəziyyətlərlə biz məşğuluq.
Siz dediğiniz patoloji ise o artık venerik bir sahaya aittir, venerolojiye aittir. Onun geride bu, biz bununla meşgul olduk. Onda indi orada başka bir hekimimiz de yazıp meningioma, yakin ki ona da aynı cevabı verecek lektör. Meningioma, probably you will give the similar kind of answer like with like condylomas. So good question. We do look after some patients with meningiomas because they're still tumors, they're just benign tumors. Hoş hastalığı da olsa bu töremedir. Ona göre bazı hastalarımız var. But we what tends to happen with meningiomas is that we with any brain tumor you have to be careful in general with mistletoe therapy. Now it's more relevant for malignant brain tumors because malignant brain tumors will have cerebral edema, the swelling in the brain that will make it difficult to use mistletoe. You need to be very experienced with what you're doing in that particular case. With meningiomas, you don't have the swelling and that makes it easier, but there is not a lot of good data on it. So with meningiomas, we don't tend to use mistletoe as much as we do with malignant tumors. Belə deyək, meningiomalarını biz bir o qədər də çox ameliyatoterapiyanı aparmırıq və bu xoş xəstəlik törəmədir. Əsasən bu bizdə bu terapiya bəd xəstəli beyin törəmələrində istifadə olunur. O da belə bir haldır ki, beyin ödəmi verən hallardır bəd xəstəli törəmələr. Ona görə də bu terapiyanın aparılması çox geniş bir praktik təcrübəni tələb edir. Belə biz çox deməli meningiomalarından bunu çox istifadə etmirik. Aha, çox sağ olun. Thank Başqa you. Bir sual gəldi. Autoimmun etiologiyalı trofiki xoralarda, məsələn, qanqrenoz piyadermiyalarda heliksor müalicələrinin effektliyi haqqında məlumatınız var mı? Do you have any idea on gangrenous pyodermias and the use of helixor amylotherapy? Like endocrine originated these processes? So with autoimmune disease, we tend to be have to be very careful with anything to do with Helixor, because ultimately Helixor is an immunomodulator with more of an immunostimulatory effect. So we Helixor immunomodulatordur, immunostimulatif təsirinə. Ona görə də autoimmun xəstəliklərdə ehtiyatlı olmaq lazımdır. So with any condition with really significantly elevated level of inflammation, whether it's autoimmune disease or, you know, immunotherapy related adverse event, we would have to be carefully evaluating whether we actually continue or whether we reduce significantly the dose down, switch to Helixor A, or even stop in some cases to keep it safe until we've resolved the acute inflammatory flare. Adətən bu hallar kəskin və yüksək səviyyədə bədəndə iltihabi reaksiyanın olmasına səbəb olur. Ona görə də davamlı olaraq müşahidə etmək lazımdır. Ola bilsin ki, iltihabi reaksiyanın azaldılması məqsədilə ya aşağı dozaya keçirilir, ya məsələn M-dən A-ya keçirilir və ya ümumiyyətlə dayandırılır və deməli iltihab soluşandan sonra belə deyək, təkrar onun istifadəsi nəzərdən keçirilir. Aha, çox sağ olun. Belə bir sual Thank you. gəldi bayaq bizimki dediyimizə görə. Yazıblar ki, niyə qutuda 6 ədəddirsə 6-sında vurmalıyam? Əgər birinci, ikinci, üçüncü iğnədə reaksiya yoxdursa, növbəti dozaya niyə keçməyim? Switch to the next dose when the pack is over. Okay. If I made three injections of the initial dose and no reaction, why can't I just switch to the next dose after three injections, let's say? You can, absolutely. We just find that patients want to use what they have bought. So we tend to find practically patients like to get to the end of the pack. Now, what you can do in that case is we tend to say, if you want to go from one to five, you can say, okay, do three ones, then go up to five. And if five is still good, you can always also add the remaining ones to make a six.
But we tend to always try and use the product that we do have effectively. So that is important because most patients, when they've committed financial resources, like to use what they've been given. So it's a practical consideration. Nobody likes to waste their money. Exactly okay. Right. Yeah, got it short. Okay. Heç kim istəməz ki, pulu batsın. Yəni biz xəstələrimizdə belə gördük ki, onlar bunu alıblarsa, buna pul veriblərsə, yarımçıq qoymaq istəmirlər. Yəni, yox, biz də adətlə alırıq deyə, ona görə biz... Ha, istəyirlər bitirsinlər, amma 3 inyeksiyadan sonra nəticə yoxdursa, siz növbəti 5-liyə keçə bilərsiniz. Orada da nəticə yoxdursa, xəstələrinizə deyə bilərsiniz ki, o köhnə partiyanı əlavə edə bilərsiniz ki, 5 olmasın, 6 olsun, ya 7 olsun, bax belə. Amma bu dediyim odur ki, heç kim sərt olaraq qadağa qoymur ki, mütləq bu qutarsın. Sadəcə israf olmasın deyə deyirik ki, yaxşı, onu bitir, sonra növbəti dozaya keçək. Hə, onu da başa düşdük. Biz də ədədlə alırıq, biz adətən 3 ədəd aldırırıq hər ampuladan. Ah, so aha. we don't buy a pack, we buy ample by ample. Okay, fine. Well, obviously, in that case, absolutely. You can do 3 injections of the same dose and go up. I think our patients tend to buy packs. The other thing to say is even if they do buy packs, when you get to 20 milligram as a dose, titration becomes much easier. So you can actually say half an ampule would be 10. Then you can do 0.7, 0.8 of a milliliter and go all the way up to 20. So within the 20 milligram OP, you can have quite a big dose range to titrate your patients up. I would say at least 2, ideally 3 injections at the same dose to get a very good idea of what the response is. And that's just because of caution, because you want to make sure that you're getting a consistent response before you move them up. Olar, bizim xəstələr qutu ilə alırlar. İndi sizinki, sizin xəstələr dənə ilə alırsa, bu siz dediyiniz kimi eləmək olar. Söhbət ondan gedir ki, dozalar artdıqca, məsələn 20-liyə çatdıqca, orada onun artıq titrasiyası daha rahat ola bilər. Məsələn 5-5-dən sonra 7, sonra nə bilim 9 və s. bunu daha rahat əldə eləmək mümkün olur. Amma mən belə deyərdim ki, əgər siz növbəti dozaya keçmisinizsə, ən azı 3 dənəsini, 3 inyeksiya həmin dozada eləyin ki, əmin olasınız ki, bunun təsiri var mı, yox mu? Ki, əmin olasınız ki, təsiri yoxdur, keçək növbəti dozaya. Bəli, yaxşı, biz elə edirik zaten. Right, that's exactly how we do it. Right. Thank you. Başqa bir sual var. Süd vəzi xərçəngində metastazsız variantda, metastaz yoxdur. Eliksor müalicəsinin aparılması əhəmiyyətlidirmi? Do you think it's worth doing the Helixor treatment for breast cancer without metastasis? Absolutely. Absolutely. We use that əlbəttə. As primary. Biz bunu ilkin belə deyək, xərçəngdə istifadə edirik. İlkin deyəndə metastasız, yəni hallarda onu belə istifadə edirik. Aha, çox sağ olun. Thank you. Başqa soru, şəkərli diabet 1-ci və 2-ci tip şəkərli diabetdə Helixor istifadə olunurmu və hansı dozada? Type 1, type 2 diabetes. Yep, is no it, problem. Yeah, use it. And what's the dose? It's the same dosing as you would. You'd usually use it between the same immune tolerance dosing. It's always dosed to the patient, to the immune reaction. Helixor istifadə ol, bəli, diabetdə istifadə oluna bilər bu bir. İkincisi, istifadə prinsipi dəyişmir. İstənilən patologiyaya görə istifadə edirsinizsə, immun reaksiya əldə olunana qədər. Aha. Doza yəni. Bildik. Süd vəzi xərçəngi kiçik ölçülü metastazsız forma. Orqan saxlayıcı cərrahi müdaxilədən sonra yalnız radioterapiya alıb pasiyent Helixordan nə məqsədlə yararlana bilər? A patient who had organ saving surgery for a small size breast cancer, no metastasis, followed by radiotherapy. What would be the rationale for use of Helixor for this patient? So there's several rationales. One is that post radiotherapy, you can still have immune suppression. That's one thing. So we do see in some patients, there's low recovery, slow recovery of the normal white cell counts. Fatigue and quality of life are the other 3 indications from that perspective. We also see in more high-risk patients that are primary cancers,
it makes sense for us to be able to minimize their long-term risk as much as possible. So there's two components to it. One is immediate management and one is long-term management. İkili əsaslandırma ola bilər Herikson'un istifadə edilməsi baxımından. Birincisi, radioterapiya tətbiq olunursa, bilirsiniz ki, immunosupresiv vəziyyət əmələ gəlir. Məsələn, qan analizləri, leukocitlərin səviyyəsi aşağı olur. Bəzi xəstələr nə bərpa olmur, ya bərpa olmur, ya da ki, çox lənk bərpa olunur. Yəni, bunların bərpası baxımından post-radioterapiyadan deməli dövrdə bunu istifadə eləmək olar bu bir. Bu yönləmdə də deməli yorğunluqdur, həyat keyfiyyətinin yaxşılaşdırılması konsepsiyası nöqteyi nəzərə bunu belə istifadə eləmək olar. Bu qısa müddətli nəticələr əldə eləmək üçün. İkincisi, istənilən halda müəyyən bir risk var. Müəyyən dövrdən sonra yenə nəsə ortaya çıxması riski. Həmin o riskin qarşısının alınması məqsədi ilə bu artıq ikinci əsaslandırma istiqamətidir. Bunu da istifadə eləmək olar. Yəni, Herikson istifadəsi belə hallarda həm qısa müddətli nəticələrin əldə edilməsi, həm də uzun müddətli nəticələrin əldə edilməsidir. Aha, çox sağ olun. Thank you. Helixor sırf immun modulyator kimi istifadə etmək olar mı? Autoimmune proses yaratmaz mı? Can Helixor be used purely as a immune modulator? Would that potentially may, can that potentially lead to autoimmune situation? So we don't ever use it in clinic like that. I know there are some clinics that use it for more for immune deficiency type presentations, not for autoimmune disease. So we don't use it like that in clinic, and I don't think Helixor recommends it for that. I've never seen Helixor cause an autoimmune reaction, but I've seen other treatments cause an autoimmune reaction, and that makes me adjust any other treatment that I go along with it. So if I pembrolizumab or Keytruda gets given and it causes colitis or hepatitis or other problems, I need to adjust my strategy. And at that point, I need to give as much anti-inflammatory intervention, and I might need to pause Helixor and then restart it later at Helixor A and lower dose effectively. But I've never seen a causative effect, because autoimmune disease is an interaction between your genetics, your gut immune axis, and a specific trigger. And that's not what Helixor does. Autoimmune vəziyyət genetika, bağırsaqdakı immun reaksiya və triggerlər arasında olan bir vəziyyətdir. Mən ya bizim klinika və mən özüm şəxsən immunomodulator kimi, sırf immunomodulator kimi onu istifadə etməmişəm və inanmıram ki, Helixor onu sırf bu məqsədlər üçün istifadəsini tövsiyə edir. Halbuki bəzi klinikalar var ki, onlar bunu bu məqsədlə istifadə edir. O da yəni bizim işlədiyimiz patologiyalar üçün yox, immun çatışmamazlığı olan vəziyyətlərdə belə hallarda bəzi klinikalar bunu istifadə edir. Amma belə deyim, heç vaxtı Helixorun autoimmun hallarla səbəb əlaqəsi olduğunun şahidi olmamışam. Əksinə, pembrolizumab məsələn veriləndə, o hansısa bir qaraciyər məsələsinin problemi yaradığında, kolit yaradanda apardığım müalicəyə müəyyən bir dəyişiklik etmək məcburiyyətində qalmışam. Məsələn, iltihabın azaldılması üçün antihistaminlər təyin etmişəm və s. Helixorun dozasını dayandırmaya qədər azaltmışam. Müəyyən bir müddət gözləmişəm ki, daha sonra Helixoru aşağı dozda, məsələn, M verirdimsə, A-dan təkrar başlamış olmuşam. Amma belə ki, Helixor autoimmun vəziyyətə səbəb olsun, heç vaxt bunu şahid olmamışam. Aha, çox sağ olun. Right, thank you. Deməli, o dəraltı inyeksiya eləyəndə hansı nahiyələrə əsasən inyeksiya eləmək düzgündür? Məsəl üçün, süd vəzində, süd vəzinin özünə inyeksiya eləmək daha mı yaxşıdır, yoxsa qarın bölgəsinə, bud və yaxud qol nahiyəsinə biz deyirik? Subcutaneous injection sites. If there's a breast cancer, should this be injected into the breast or
into No, the thigh or we use wherever distal is it? sites. We use sites, we usually rotate it through either the abdomen or upper outer thigh. So standard subcutaneous injection sites, either in the tummy or in the upper outer thigh, and rotating sites like they do in diabetes to make sure they don't get lumps. Diabette olduğu kimi uzak nahiyelere, yani patolojiden uzak nahiyelerde biz tövsiye edilirik. Yani hem göbeği etrafı hem budun çöl kenarlarına, ama yani tərəflərin değişme şartıyla. Yani müəyyən müddət sağ tərəfə, sonra sol tərəfə, ki mən diabette olduğu kimi orada dərəltı deməli problemler yaranmasın diye. Aha, çox sağ olun. Thank you. Vena daxili infuziyaya çatmışıq müəyyən dozada. Maksimum nə qədərə qaldıra bilirik vena daxilində dozanı, So helixorun we have dozasını? already moved to the IV stage of helixor therapy. What's the maximum dose? So it's a difficult question to answer. It's again personal patient tolerance. What we tend to find is that the IV helixor study in the US said 600 milligrams of M is what their treatment dose was. We go up to 800 to 1000, and we generally see it's well tolerated. I would, as soon as you start going up above 1000, you increase the risk of LFT elevations or bigger flu-like symptoms. So there's less tolerability, but it's probably less relevant for you because you don't use a lot of, you don't have access to Helixor P, which is more potent. So I would say if you stick between 600 and 1000, you're usually pretty safe. Anything above 1000, you need to monitor carefully. Belə deyək ki, bu da cavab vermək üçün çətin sualdır. Niyə? Çünki bu hər xəstəyə fərdi olaraq bu müəyyən olunur. Məsələn, ABŞ deyir ki, onların startap müalicə dozası 600 miliqramdır. Biz 800 min belə tətbiq edirik. Mindən o yana keçəndə LFT-nin artması və belə deyək ki, qrip bənzər simptomların əmələ gəlməsi müşahidə olunur. Yəni nə qədər yüksək doz olsa, mindən o yana doz olsa, onun bədən tərəfindən dözülməsi artıq zəifləyir. Yəni mindən dozanı mindən artıq eləsəniz, daha diqqətli müşahidə eləmək lazımdır xəstəni. Nəinki 600-dən 1000 arası olsa, 600-dən 1 təhlükəsiz normal doza sayılır. Amma bu sizin üçün problem olmamalıdır, çünki sizdə Helixor P, mən belə başa düşdüm, yoxdur. Aha, yoxdur, yox. And with IV as well, in terms of monitoring for effect, unlike the local reaction, what you want to the patient to report is they might feel some mild flu-like symptoms on the day of the infusion. That's okay. But the next day, they should feel entirely well or usually get a boost in well-being. So that tells you when you've reached the target dose. If you have a patient who is actually more fatigued, more nauseous, and has flu-like symptoms for 48 hours, you've overshot the dose. Normalda vəziyyət belədir. İnyeksiyanı edirsən, dozanı artıra-artıra vena daxili. O halda ki, o doza ki, inyeksiya günündə qripə bənzər reaksiya verir xəstədə, səhərsi gün xəstə normal vəziyyətdə, hətta əvvəlkindən daha yaxşı hiss edərsə özünü, deməli siz hədəf dozaya çatmışsınız. Əgər qripə bənzər simptomlar 48 saat davam edirsə, artıq deməli peridoz gedir. Aha, çox sağ olun. 48 saat. Oldu, təşəkkür. Bir də helixor üçün ümumi bilirik, məsələn, autoimmun xəstəliklərdə ehtiyatlı olmalıyıq, hamiləlikdə ehtiyatlı olmalıyıq. Kəskin bir əks göstəriş varmı ki, You qəti have to şəkildə bu one xəstəlikdə? should be careful in using Helixor with patients with autoimmune conditions, some pregnancy, etc. Is there any other kind of exact or sharp, if you will, strong contraindication for use of Helixor or So cautiousness?
Yeah, the key one is cerebral edema. Okay, so that's brain swelling with any brain metastases or primary brain tumors. Because Helixor or any other mistletoe is an immunomodulator with an immunostimulatory effect, could potentially, through activating the immune system, of course, not improve the swelling. And ultimately, in those cases, we usually would discontinue and subcutaneous mistletoe until, or really low, significantly lower the dose until we have full control. I would say until you're an experienced mistletoe prescriber, avoid prescribing for brain metastasis and brain tumors unless you have a mentor, because it's a quite a complicated area to manage. İmmunostimülatördür özü. İmmunomodülatördür. İmmunostimülatör tesiri ile. Ona göre de en büyük problem bu preparatın istifade edilmesinde. Birincili beyin töremeleri veya beyin metastazları olan hastalardadır ki orada beyin ödemi var. Beyin ödemi var. Helixor da istifade olunanda ele bir vaziyet olabilir ki o beyin ödemini azaltmayabilir. Yani hatta artıra da olabilsin bilir. O elave problem yaratabilir. Ona göre de ya ihtiyattan beyin hallarında istifade etmek lazımdır ya da ki en azından derhal sual verebileceğiniz tecrübeli bir mütexessis hemkarınız belə deyir, yanınızda olmalıdır veya el çatan olmalıdır ki beyin törəmələrində siz bu preparatı istifade edebilirsiniz. Aha, çox sağ olun. Welcome. Hepatit B ilə bağlı bir sual var. İstifadəsi eləyib bilmirik. Helixor A 100 milliqramlığa çatıb xəstədə həkim. Sonrakı gedişdə necə etməliyik? Hepatit B diaqnozu ilə xəstədə Helixor A 100 milliqramlığa çatıb doza. Hepatitis B, Helixor A reached the dose of 100 milligram. What's next? What do you think? Personally, I would convert to Helixor M as long as they are generally stable and there is no acute liver inflammation going on right now. So they're more Xəstə chronic. stabildirsə, Yeah. kəskin qaraciyər iltihabı yoxdursa da mən şəxsən EMA keçərdim. Right. Çox sağ olun. Xəstə, qadın xəstə, yastı hüceyrəli ağciyər xərçəngi. Helixor hansı növündən, hansı növündən istifadə olunmalıdır? Yastı Squamous hüceyrəli ağciyər cell xərçəngi. lung cancer. Woman patient. So which type would you recommend for this So patient? depends on what the treatment is. So they're still on chemotherapy or chemoradiotherapy. We would always want to start with Helixor A. If they're on active concomitant treatment, chemo, radio, immunotherapy, always start with A. Okay. And then if you, for example, get into the point where they are quite robust, or they've finished their treatment, or they're on a break from treatment, or we're in a situation where they're progressing, we switch to M. So we do switch up from Helixor A, but if they're on treatment and they're lung, I would still start with A. Yanaşı gedən müalicə gedirsə, şua getsin, kimya getsin, birlikdə getsin, immunoterapiya gedirsə, mən A-dan başlayardım. Amma ənənəvi müalicədə fasilə olsa, onlar fasiləni, o müalicəni bitirsələr, vəziyyətləri yaxşıdırsa və ya progressiv vəziyyət olsa, mən EMA keçərdim. İstənilən halda A ilə başlayardım. Aha, çox sağ olun. Xəstə, demək, hepatit D üçün Helixor istifadə edə bilərikmi? Helixor and hepatitis D. Can it be used? Good question. There's no data on it. I have to say we don't have a lot of hepatitis D in the UK, so I'm not able to answer it from clinical experience. Cevap verebilmeyeceğim çünkü bizde hepatit D çok değil, ona göre malumatımız da çok değil. Aha. Başqa hepatitlə bağlı suala əlavə, əgər deyir A 100 milliqramlıqdan M-ə keçiriksə, yenidən M-in aşağı dozası ilə başlamalıyıq, yoxsa M-in 100-lüyü ilə davam eləməliyik? If A you 100-ə qədər. switch from A to M for any patient or specifically this hepatitis patient, should you start with lower dose M or go on with 100 milligrams? Definitely lower, because you've got to remember that when you're thinking about A from M,
the lectin content is increased and significantly increased. So therefore, you definitely want to start at a lower dose and at least half, I would say. In fact, I would probably start with 20 as the starting dose, as the highest dose, and then start going up from there. Təbii ki, lektinin səviyyəsi M-də daha çoxdur, dəfələrcə çoxdur. Ona görə də mən belə deyək də, el arasında ən azı yarıba-yarı dozadan başlamaq tövsiyə olunsa belə, mən M-ə keçsəm 20-dən başlayardım və tədricən onun artımına gedərdim. Aha, çox sağ olun. Right, thank you. Deməli, bizim əlimizdə belə bir material var. Almaniyada istifadə protokola uyğun istifadə qaydası var Helixor-un. Burada dəstəkləyici terapiyada elə 20 milliqram, 50 milliqram, 50 milliqram. Bir həftə 20, növbəti 2 həftə 50, təzədən yenə 20-yə qayıdır. Yəni sənəddə belə yazılıb. Bu izahı nə dərəcədə, yəni izah ver eləyə bilər bizə lektor ona? German guidelines say for supportive care, you do 20, 50, 50, and back to 20. What's Yes, an idea behind it? well, there's several different ways of doing it. So I would say in my long-term patients, I can cycle their strength. And that's because we don't want to always give maximal immune stimulation all the time. And that's because some of my patients, thankfully, will stay on mistletoe and stay well for years and years. So the cycling bit is effectively trying not to reach immune stimulation to the point of what we call anergy, which means that actually the immune system becomes less reactive. So that's the rationale, but it's not doesn't play like this in all patients. It's all individual patient therapy, which is really Yenə də deyirəm ki, hər şey fərdi xarakter daşıyır. Hamıya eyni şeyi birbaşa tətbiq eləmək, şamil etmək olmaz. Bu yanaşmanın arxasında belə bir ideya durur ki, tədricən gücləndiririk, immun sistemini zəiflədirik. Gücləndiririk, zəiflədirik. Məhz bu siklik yanaşma hesabına bizim belə deyək, şükürlər olsun, xəstələrimiz illərlə Helixor-dan yaşayır. Söhbət ondan gedir ki, daimi qova-qova immun sisteminin deməli artıq müalicəyə reaksiya verməyəcək vəziyyətə gətirilməməsidir. Yəni elə olmasın ki, artıq bədən düşsün və bu dərmana da belə reaksiya verməsin. Ona görə doza artırılır, azaldılır. So, and as an example, some of our long-term patients, particularly with metastatic cancer, will be on high doses. So they might cycle between 100 and 150, and that will be their cycling regime. Bizim bəzi xəstələrimiz var, metastazlı xəstələrimiz. Onlar yüksək dozanın deməli qəbul edirlər 100-150. Məsələn, onların deməli siklik rejim rəqsi belə olacaq. 100-150 arası. Məsələn, siz 20-50-50-20 dediniz. Onlarınki 100-150 arası olacaq, oynayacaqdır belə. Aha, Bir çox dəfə sağ olun. yüksək, bir dəfə aşağı, bir dəfə yüksək, bir dəfə aşağı belə. Onda mən düz başa düşdüm. Məsələn, biz xəstə üçün individual dozanı tapdıq, hansı ki bizə lazım dozanı. Biz fasilə veririk xəstəyə 14 günlük. O 14 gündən sonra yenidən biz aşağı doza ilə onda başlamalıyıq. Did I get this right that we started Helixor, we reached the therapeutic dose, we finished the first phase of the treatment, then we pause. And when we start the second round of the treatment, we start again with this smaller dose. Is that right? So where was the pause exactly? O pauzanı ne için ediyordunuz? İnfeksiyalarda mesela xərçəngdə yox, xərçəngdə fasilə yoxdur. Ama diğer patologiyalarda 14 günlük fasilə veririk. Dəstəkləyici əsas induksiya terapiyanı eləyəndən sonra dəstəkləyici terapiyaya keçməzdən əvvəl 14 gün fasilə veririk, sonra keçirik dəstəkləyici terapiyaya. That's not in the oncology. This is for infections or something. Oh, that's different. That's a different. But in general, when you've taken any break, to be honest, whatever break the cause was, sometimes if a patient gets COVID, we have to pause for a couple of weeks until they recover. So whenever you've taken a break, yes, you need to go back a step and start again at lower dosing because the immune system is dynamic and can change. Absolutely. İmmun sistemi dinamikdir və dəyişə bilər. Ona görə də pauzanı eləsəniz, bəli, bir qədər aşağı dozadan, fasilədən sonra başlamaq lazımdır. Məsələn, COVID zamanı biz bunu belə elədik.
fasilə elədik. İltihab azalından sonra təkrar başladıq, biraz aşağıda uzatdım. Aha, çox sağ olun. Hepatologumuz belə bir sual yenidən ünvanlayır. Yəni, hepatit D üçün deyir. Bizim ölkədə bu xəstələr hədsiz sayda çoxdur və çox tez xərçəngə çevrilir sürətlə. Yəni, bir məsləhət verə bilməzmi lektorumuz bunu? You said you don't have much information about hepatitis D, as you don't have many patients in your country, but you definitely know that at a certain point, hepatitis D transforms into the cancer. So you can look at that as a precancer condition. So what would be your strategy, though you don't have any experience, but what logically would you think and recommend for this kind of patients? Because we have too many of them in our country. I would probably use the same strategy as I use for HPV. It's ultimately very, very similar strategy. Again, dose to individual patients, use subcutaneous, start with Helixor A, and then just adjust to individual patient and clearance and LFTs. Yəqin ki, mən bunu HPV-də olduğu kimi istifadə edərdim. Fərdi doza aparılır, mən dövr müalicə aparılır və LFT-ləri də nəzarət olunur. Yəni bu HPV-də necədir? Yəqin ki, böyük ehtimal eyni də bir yanaşma olacaqdır. Aha, çox sağ olun. Miyomalarda necə istifadə etmək olar? Mayomas. How can we use during mayoma? Which one? So what? Fibroids and Hansı? particular myoma. Hansı miyomalardan, hansı növlərdən söhbət gedir burada? Yəqin həkimimiz dəqiqləşdirər, yazar, özü eşidir. They can hear you, they will come back with the specific question. Bir dənə də əlavə sual verim. Deməli, One əgər more question. Helixor istifadəsində güclü reaksiya veribsə, yəni anafilaksiya, tik reaksiya baş veribsə, nədən istifadə edə bilərik, nədən edə bilmərik, hansı dərmanlardan? So, how should we treat a patient who had anaphylaxis for Helixor? Is there a special procedure for that? Like you can use this medication, but don't use the other one? No, normal anaphylaxis procedure, and obviously they can't have then Helixor again. So we don't rechallenge. I know some German clinics do, but we don't rechallenge. Normal anafilaksiyada olan tədbirlər görülür. Bəzi Almaniyadakı xəstəxanalar təkrar Helixor verir, ancaq biz belə reaksiya olsa, təzədən xəstəni qıcıqlandırmırıq. Aha. Helixor və kurkumin birlikdə təyin olunması barədə məlumatınız varmı? Helixor jointly with curcumin. Do you have any information? Çox gözəl. Aha. We use it a lot because actually what happens is we need to try and keep the immune balance. İstifadə edirik çünki biz immun balansı tapmağa, bir təmin etməyə çalışırıq. Həkim yazdı matkadakı miyomalarda belə bir yazdı cavab. Yəni mioma biraz qeyri-müəyyəndir bu sual deyəsən yoxsa? Bir qədər dəqiqləşdirsə miomanın növünü. Gözəl olar. So okay, we didn't get the clearance on the what kind of myomas, but so what you can in general say for all the types of it. Well, I think if we are talking about any kind of benign tumors, you've got to remember that their pathology is different fundamentally, of course, to malignant tumors, and that's a very different way of treating. So if you continue to think of Helixor as an immunomodulator with a more immunostimulatory effect, you then can think about, is it going to be beneficial or not? So in myomas like fibroids, uterine fibroids, the pathology is very different. The pathology is not to do with needing some more immune stimulation or immunomodulation. It's a very different presentation to, say, endometrial cancer. So you need to understand the kind of the rationale and the scientific background behind it, and then you'll be able to pick the right treatment for the right condition. Burada biraz araşdırmaq lazımdır. Söhbət ondan gedir ki, xoş xəstəli vəziyyətlər var, bəd xəstəli vəziyyətlər var. Bəd xəstəli vəziyyətlərə yanaşma bir cürdür. Xoş xəstəli başqa cürdür. Yəni biri var endometri xərçəngidir, burada yanaşma bir cürdür.
Bir de var, hemen bu dediğiniz miyomadır. Onda burada biraz farklı bir yanaşma olacaktır. Yani esas bu prinsipi tutmak lazımdır ve size daha rahat olacaktır ki özünüz anlayasınız ki bunu nece elemek lazım. Aha, çok sağ olun. Endometrioz zamanı Helixor'dan hangi dozada ve neçe müddet istifade etmek lazımdır? Endometriosis, what should be the dose and how We don't use it in endometriosis because it's an inflammatory pathology that has angiogenesis as a component, inflammation as a component, hormonal component, multiple other components. So we use other strategies other than Helixor in endometriosis. long? Helixor biz bu halde istifade edemeyiz çünkü bu iltihap esaslı bir prosestir. Angiogenezli, endokrin vesaire diğer amillerde demeli gıdalanan bir prosestir. Ona göre de biz Helixor'dan başka yani Helixor'suz diğer yanaşmalar istifade edildik. Onkoloji xəstələrdə vena daxili infüziya çatdıqdan sonra dəraltı inyeksiyalara keçmək lazım deyil. Belə eləmi? Yəni məsəl 600-ə çatmışıqsa, bizə individual doza 600-dür. Ömürlük o 600 dozayla vena daxili davam edəcəyik. So for oncological patients, once we reach the level of IV injections, like 600 milligrams per injection, this is how we should go on until the end of the life of this patient, right? We cannot switch back to subcutaneous. So in our clinic, we use both. So I don't always have access to patients who come for IV all the time. So I have to sometimes cycle it, and therefore I will normally give them subcutaneous alongside IV. So a lot of our patients within the clinic do subcutaneous at home and they do IV in clinic, and they can also do it in cycles of say, you know, 3 to 6 treatments in clinic, a short break, and then come back again. And that subcutaneous administration holds the immune system in between the IV courses because not everybody can afford to or can come to clinic for IVs every single week. It's not going to happen. Mən olur ki həm yanaşı istifadə edirəm, həm də məsələn ardıcıllıqdan istifadə edirəm. Məsələn olur ki hər xəstə xəstəxanaya gəlib vena daxili deməli prosedurdan keçə bilmir, imkanı çatmır. Biz görürsən ki fasilələrlə dedi, gəlir 3-6 seans müalicəni alır bizim xəstəxanada, sonra mən bir fasilə olur gedir evə. Evdə olduğu dövrdə məsələn dəraltı təyin olunur ki, bu vəziyyəti saxlasın. And the other thing to say is just one, the only time you can de-escalate an IV patient to full just subcutaneous in when they have no signs of disease or no evidence of disease, and you're confident that they are completely and utterly stable. And in this case, you're probably going to be cycling them subcutaneously on 100 and 150 or up to 200. Veya hastanın muayene etmişsiniz, bütün hastalığı alametleri itiptir. Yani siz bir defa bunu yoklamışsınız, artık eminlik var ki hastalığı alametleri aşikarlanmıyor. Onda vena dahilinden deri altıya 100-150-200'e kadar dozayla onu belə deyək, devamlı olarak saklama olarak belə hastalığı. Aha, çox sağ olun. Right, thank Növbəti you. sual. Xəstə 65 yaşındadır, 18 ildir menopauzadadır. Diaqnoz yumurtalığın folikulyar kistası. Bu halda Helixor məsləhət görürsünüzmü? Hansı tipini? 65 years old women, menopause for 18 years now. Follicular cysts in ovaries. Do you recommend Helixor? Good question. I don't tend to recommend it in this setting. I would want to actually regulate this lady with other integrative medicine interventions. So I probably wouldn't choose Helixor, but I know that places in Germany occasionally will use it in this setting. Bəzi Almanya'daki müəssisələr onu eləyir. Amma mən eləmirəm. Mən belə xəstələri Helixorla yox, digər inteqrativ üsullarla aparardım. Mən göndərirəm başqa müəssisəyə. Aha, çox sağ olun. Right, thank you.
Siz bildirin lektorumuza. Həkimlərimiz çoxlu sayda təşəkkür edirlər, həm lektora, həm sizə, həm təşkilatçılara. You are getting the words of appreciation at least in the number equal to the number of our participants. Similar appreciation goes to the organizers. Thank you very much. Çox sağ olun, təşəkkür edirəm. Bir dənə də sual gəldi, yəqin ki sonuncu and olur. The last probably question popped up. The urinary blood cancer. Which is infiltrated into the əzələ qatına sirayət edib palliativ əməliyyat olub. The infiltrated to the muscular layer and had the palliative surgery. Now no metastasis. No metastasis. Yeah, I mean, I would still use Helixor in this setting, absolutely. Helixor istifadə edərdim, bəli. Hansı növünü? Which one? So, good question. Again, it depends on the patient. That's why you have to screen the patient. Is that currently all quiet, no other treatment, just surveillance, yes? İndi bu saat yəqin ki, başqa müalicə almır da. Bu sadəcə doktor müşahidə yardımcı altındadır. Yardım Helixor M100'ye dek dozanı kaldırıp artık. Ondan sonra yəqin soruşur ne etsin. Helixor M100 milligrams dose reached. What comes next? So, good question. It depends on whether you can go up to IV. So, if you have no reaction subcutaneous on 100 of subcutaneous and you want to reach a higher therapeutic dose, you think there's room to go, at that point I would switch to IV after trying 150 first. So I would go to 150 then IV. 150-yə qaldırardım əgər yəni daha böyük terapevtik təsir görmək istəsəm 150-yə qaldırardım ondan sonra ehtiyac görsəydim yenə daxiliyə onu keçirərdim. Aha çox sağ olun. Right. Bir də Helixoru açıb ampula açılandan sonra şprisə çəkib saxlamaq olar, mümkündür onu. Once you open the ampule, can you suck it into the syringe and store it for a while? No. The ampule is sterile, which is really, really important. So we never ever keep ampule, opened ampules, or keep the syringe there. So it should be used as you open it, put it in the syringe and use it. So you can discard some of it, but unfortunately you can't keep it. Okay, you open the sterile ampule in sterile setting. Get the medication into the syringe and you immediately inject it. You cannot keep it in the syringe. So you, I mean, immediately as in 5 minutes, 10 minutes would be fine. But the key thing is it can't be stored for days within the syringe. It needs to be used pretty immediately. It's important not to store it outside of a sterile ampule. Once you've broken the ampule, you ultimately broke sterility because the air will come into the ampule. So you sterillik pozulur. Sterillik pozulduğuna görə yəni 5 dəqiqə, 10 dəqiqə hardasa hə, gözlədin, saxladın, hə, ondan artıq yox, günlər də yox. Yəni sterillik pozulduğuna görə biz tullanmağa daha çox üstünlük veririk, nəinki onu belə formada saxlamaq. Açdın vurmalısan, qardaş. Yox, biz siz necə açdıq eyni vaxtda, məsəl üçün 3 dənə şprisə çəkirik, 3 dənə insulin şprisinə. Birini istifadə edirik, o ikisini saxlayırıq, elə deyirəm. Yəni eyni vaxtda çəkirik, yəni şprislərdə ağzı bağlı saxlamaqla. Olma. Ampulada yox. Nə qədər saxlayırsınız onu? Məsəl üçün bir həftə ərzində 3 dəfə vuracaqsa bir ampula alınır. O bölünür 3 yerə, biri istifadə so, olunur. The practice of buying one big ampule and then pulling three insulin syringes at the same time and keep it in the syringe for the injection of during the weeks, that's not recommended. No, absolutely not. I certainly wouldn't do it in clinic and our infection control in the UK would be very against that. Və mən bunu xəstəxanada, öz xəstəxanamızda eləməzdim. Çünki bizdə infeksiya nəzarət qurumu gəlib, başımızı oynaşar. Çox sağ olun. Okay, thank you.
Eliksor 100 miliqramı dəri altına vurmaq effektiv olar, yoxsa vena daxili? Hansı diaqnozda yəqin bu həkim? Bəyənar xanım. So there is a difference between effect of IV and subcutaneous injections. IV is more effective. So there's two main differences. So there, Helixor is immunomodulatory in both, but with IV, you can also get a cytotoxic effect, and you cannot get this with subcutaneous. İkisi immunomodulasiya baxımından eyni təsirə malikdir, dəri altı ya vena daxili. Sadəcə vena daxili vuranda əlavə sitotoksik təsir də olur. Dəri altıda bu sitotoksik təsir əldə edilmir. Aha. Bir də bayaqki o sidik kisəsinin xərçəngində olan xəstəyilər deyə 150 miliqrama qaldırdıqdan sonra hansı sxemi məsləhət görürsüz davam eləməyi? This urinary bladder cancer. You check the 150 of subcutaneous Elixir M, then move to IV. What should be the following regime? So usually you'd go from 150, I would start at 300 at that point and then reach the target dose, which is that what I described, that improved well-being without excessive side effects in terms of flu-like symptoms. So depending on the patient, it could be anywhere between, 300 and 1,000. It just depends on what happens. And then you continue surveilling the patient during that time, but they're obviously high risk. So we just need to make sure that their immune system is as robust as possible for immunosurveillance. Burada təbii ki öz risklər var. Yenə də M-dən IV-yə keçirsinizsə 300-dən başlayardım və 300-dən sonra yenə də dediyim kimi həmin günü qripə bənzər əlamətlər olsun, səhərsi günü yaxşı vəziyyətdə olmalıdır. Bununla siz uyğun dozanı tapırsınız və bu rejimdə gedirsiniz. Aha, çox sağ olun. Okay. Belə. Çox sağ olun. Təşəkkür edirik Nina xanım sizə, Elşad müəllim sizə. Thank you, maraqlı Nina, very much. Suallarımızı ətraflı cavablandırdığınız üçün təşəkkür edirik. Thank you for interesting answers to our questions. Really appreciate your time and effort. Thank you. Thank you very much. Have a good evening. Bye. Siz sağ olun. Sizin də hər vaxtınız xeyirli olsun. Sağ Oldu. Olun. Sağ olun. Sağ olun. Sağ olun.